Hər kəsə salam. Bu gün sizə Avon firmasından olan sifarişlərimi təqdim edəcəm. İlk öncə firma haqqında məlumat verim sizə. Birinci dəfədir mən Avon firması ilə əməkdaşlıq edirəm. Azərbaycanda rəsmi distribütoru yoxdur. Rusiyanın Moskva şəhərindən sifariş edirsiniz rublan. Bura gəlib çıxandan sonra Azərbaycan valyutasına çevirirlər qiyməti sizin üçün. Kiloqramı 5 manata gəlir. Birinci dəfə qeydiyyatdan keçəndə 30% endirim qazanırsınız bütün məhsullara. Sonraki sifarişlərinizdə isə sifarişdən asılı olaraq endirim qazanırsınız. İki kataloq gəlib mənə. Bu indi işləyən kataloqdır. Outletləri var belə jurnal şəklində. 80%-ə qədər məhsullar endirimdədir burada. Məhsullar haqqında məlumat verim. Məhsullar tam orijinaldır. Hamısının üstündə barkodu, istehsalçısı, son istifadə tarixləri hamısı var. Mənfi cəhətləri odur ki, yalnız 2 ətrim bağlı qabda gəlmişdi. Qalanları hamısı açıq idi. Karobkalar bərbat halda əzilib. Yəqin ki, uzun yol gəldiyinə görə belə əziyi gəliblər hamısı. Bir ətrim də var idi. Onun karobkası ləkəli gəlmişdi. Onu mən hədiyə verdim. O ətir haqqında sizə məlumat verim. Persiv Dev adlanır. Qadın ətridir əslində. Amma kişi ad kolonu iyi gəlir. Belə Persiv Dev adlanır. Persiv Avon firmasının ən bahalı ətirlərindən biridir. Ehtiyatlı olun sifariş etdiyi də. Yalnız Yeva ətri bu birlərdən fərqlənir. Qalanlarında isə eyni not var ki, bir-birinə bənzərliyi var ətirlərin. Probniklər haqqında məlumat verim. Mən mat pomadanın probniklərini götürmüşdüm 2 ədəd. Belə. 5-6 saat davamlılığı var. Super keyfiyyətdədir pomadalar. Probniklər hamısı belə bağlı vəziyyətdə gəlirlər ki, heç bir firmada bağlı gəlmir. Lüksun tonalinsinin nümunələrini götürmüşdüm mən. Hələ istifadə etməmişəm. Bütün ətirlərin demək olar ki, 10 ml-liyi və 9 ml-liyi var. 10 ml-liyi belə başdadadır. 9 ml-lik olan isə şarikli olandır. Onlar daha ucuzdurlar kataloqda. Planet Spa'nın 2 maskasını götürmüşdüm mən 1 ay öncə. İstifadə etmişəm hər ikisini. Plyonka şəklindədir. Bunlar üzə vurduqdan 20 dəqiqə sonra quruyur. Siz onu plyonka şəklində çıxarırsınız dəridən. Yumağa ehtiyacı yoxdur. Planet Spa ən bahalı seriyasıdır Avon'un. Mən dəridə heç bir dəyişiklik hiss eləmədim. Yalnız ətirləri gözəl idi. Nə nəmləndirmə, nə qidalandırma var. Amma çox bahalı seriyadır bu. Bu qədər. Yox, bir də sifarişlərin hamısının belə sənədləri gəlir. Nə sifariş eləmişsiniz, nə qədər indirim qazanıb, hansı ətir məsələn 30%-də, hansı ətir 15%-də hamısının siyahısı var burada. Səsimə görə özür istəyirəm. Belə, yəni bu sənəd odur ki, məhsullar tam orijinal şəkildə gəlib, patyalka deyil. Diqqətiniz üçün təşəkkürlər.